Salam əziz izləyicilər, mən doktor Sevinç Heydərova sizə kök hüceyrə müalicə ilə prolaterapiyanın fərqini izah edəcəm. Bizə tez-tez verilən suallardan biri, hansı halda kök hüceyrə, hansı halda prolaterapiya tətbiq etmək daha uyğundur? Ümumiyyətlə, kök hüceyrə nədir? Kök hüceyrə az diferensiasiya olmuş, yəni böyüməsini tamamlamamış hüceyrələr olub, köçürüldüyü nahiyədə həmin toxumanı bərpa edir, həmin toxumanı çevrilir. Prolaterapiya isə regenerativ tibbin bir qolu olaraq orqanizmin özü-öz hesabına sağalma sistemini aktivləşdirərək bərpa prosesi aparır. Və hər ikisində bərpa sağalma gedir. Lakin bunlar arasında çox ciddi bir fərq var. Prolaterapiya sizin öz orqanizminizdə olan kök hüceyrələri aktivləşdirərək bərpa prosesi aparır. Kök hüceyrə isə sizin orqanizmin bir nahiyəsindən götürülmüş milyonlarca sayda kök hüceyrənin həmin zədə toxumasına köçürülərək bərpa edir. Beləliklə, kök hüceyrə prolaterapiyadan daha effektivdir. Lakin xüsusi hallarda biz prolaterapiya tətbiq edirik. Hansı hallardadır? Xəstə çox yaşlıdır, yanaşıq xəstəlikləri çoxdur, biz ona kök hüceyrə edə bilmiriksə, bu zaman bizim seçim prolaterapiyadan olacaqdır. Və yaxud da ki, onurğa xəstəliklərində, daha çox yırtıqlarda, protruziyalarda birinci seçimimiz prolaterapiya olur.